ki, orta təhsil məktəbində çalışan 150 minə yaxın müəllimin 4 mini məhz ikili diplomla dərs deyən müəllimlərdir və etiraf edək ki, bu daha çox onların dərs saatlarını təmin etmək üçün atılan addım kimi də qiymətləndirilə bilər. Elə ikili ixtisaslar var ki, tələbələr həmin ixtisaslarda bakalavr üzrə 4 il deyil, 5 il əyani təhsil alırlar. Riyaziyyat, informatika, tarix, coğrafiya və kimya-biologiya müəllimliyi kimi. Ancaq müəllimlərin işə qəbul imtahanında həmin şəxslər yalnız bir fənn üzrə imtahan verib çalışa bilirlər. Bu da bəzən tələbənin bir ilinin itirilməsi kimi dəyərləndirilir. Təhsil eksperti Kamran Əsədov isə bildirir ki, həmin şəxslər istər müəllimlərin işə qəbul imtahanında, istərsə də sertifikasiyada hər il növbəli şəkildə imtahanda iştirak edə bilərlər. Ali təhsil müəssisələrində ikili ixtisaslar üzrə diplom alan şəxslər müəllimlərin işə qəbul imtahanında bir il, birinci fəndən növbəti ilə isə digər fəndən tədris apara bilərlər. O müəllimlərin özləri də, məsələn, bu illəri riyaziyyat fəndindən, belə deyək ki, sertifikasiyada iştirak ediblər və onlar informatikadan iştirak etmədiklər üçün riyaziyyat fəndindən artım olaraq şamil olunacaq. Yəni, onlar topladığı bala uyğun olaraq əmək haqlarına 35% və 10% əlavələr alacaqlar. Amma digər tədris etdikləri fənd informatikadan artım ala bilməyəcək. Kamran Əsədov onu da bildirdi ki, ikili ixtisas tələbi üçün əlverişlidir. Yəni, bir il artıq oxumaq onun üçün vaxt itkisi deyil. Həmin şəxslərin iş tapma imkanları daha çox olur. Yəni, bir var bir diplom üzrə iş axtarmaq və iş tapmaq, iki diplom üzrə, məsələn, şərt olaraq riyaziyyat, informatika olsun, fizika da bu yoxdur. Məsələn, biologiya, kimya-biologiya məlum olsun. Yəni, bunun iş imkanı digərlərinə müqayisədə daha çoxdur. Amma bu sadəcə diplomun olaraq verdiyi üstünlüyü. Amma keyfiyyət baxımından çox təəssüf ki, ikili diplomlar bir diplom bir istiqamətsiz olanla müqayisədə, belə deyək ki, daha az qəbul nəticələrini göstərə bilirlər. Ekspertin sözlərinə görə ikili diplom verən ixtisaslar ötən əsrin 90-cı illərində ümumtəhsil müəssisələrində ciddi şəkildə müəllimlərə ehtiyacdan yaranmış hal idi. Gələcəkdə bu cür ixtisasların aradan qaldırılması planlaşdırılır. Aytən Fehruz, Seymur Əmraslanov, Xəzər Xəbər.